Gələnlər, bugün müzəffər Azərbaycan ordusu bir neçə yaşayış məntəqəsini işğaldan azad edib. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. İşğaldan azad edilmiş yaşayış məntəqələrinin adlarını sizin diqqətinizə çatdırmaq istərdim. Padrut qəsəbəsi, Çaylı kəndi, Yuxarı Güzlək kəndi, Görəzilli kəndi, Qışlaq kəndi, Qaracalı kəndi, Əfəndilər kəndi, Süleymanlı kəndi, Sur kəndi. Bu kəndlərin və Padrut qəsəbəsinin işğaldan azad edilməsi tarixi qələbədir. Azərbaycan işğal altında olan torpaqları işğaldan azad edir.